İlham Əliyev çox gözəl bilir ki, Azərbaycan xalqı səfalət içində yaşayır, Azərbaycan xalqı dilənçi vəziyyətə gəlib çıxıbdır. Bu nə pensiyası düzəlməlidir, uşaq pulu yeganə ölkədir ki, uşaq pulu verilmir. Necə olur ki, Ermənistan nə nefti var, nə qazı var, daşın, bir daha daşdan başqa heç nə yoxdur, bu günlər Ermənistan uşaq pulu verir. Ermənistan xərçəng xəstələrini 100% təmin edir, onların müalicəsini təmin edir. Şəkər xəstəliyi, digər xəstəliklərini hökumət hesabına təmin edir. Onların ölmüş əskəri bizim şəhiddən qiymətlidirmi? Onların deməli şəhid ailəsinə 4 dəfə bizim şəhid ailə bizi onların şəhid etdi. Demək düzgün onların ölmüş əskərinə 4 dəfə bizim şəhid ailəsindən daha çox müvaminət verir. Və ondan sonra da ailəyə davamlı xüsusi deməli hesab var ki, o hesabdan bu ailəyə davamlı yardımlar göstərir. Bəs nə oldu? Bəs bunlar uğurlu siyasətdən danışırlar, neftdən danışırlar, qazdan. Bu qazın, neftin pulu hara gedir? Bu qazın Azərbaycan xalqına məxsus olan yerin altından çıxardandır. Bu İlham Əliyev özü yaratmıyordu bu qazı ya da ki nefti. Bu torpaqdan çıxır, yerin altından çıxır. Prinsip nə idi mən istəyirdiniz bilmirəm. Təbii qaz yerdən çıxır bəy, Allahın verdiyi sərvət. Allah bu xalqa bəxş edildi də. Bu yerin altından çıxıb, bir dənə turba qoyursan, bir dənə də nasos qoyursan, neft çıxır, milyardlarla pul gəlir. Bu pullar necə, hara gəlib gedib ki, bu günləri Sokar şirkəti ki, bu günləri milyardlarla qazancı olmalı, bu günləri Sokar bankrot bir şirkətə çevrilibdir, 10 milyarddan artıq borcu var. Sokarın prezidentinin yalnız saatları, öz saati və oğlunun saatlarını hesablasam, bəlkə 5-6 milyonluq saatdir. Və saati biz deyirik, biz bu saatdan mövzuya açılıb ona görə. Bunların dəbdəbəli həyatları, bunların ailələri, bilirəm ki, Ömrə Abdullayevın ailəsi digər ölkədədir. Bunların hamısı, bilirsiniz, bu xalqın milyardlarını sorurlar. Utanmır, utanmaya da. Sonra deyirlər ki, bəs bu xalq, o Əli Həsənov demiş, sələm deyir ki, ay başlayanda dərhal bu pulu xərcləməyiz ki, özünüzə bahalı şeylər almır. 100 manat pul verirsən, insanları da hələm təhqir edirsən. Sən yalnız oğlun nəvənin qarajında olan maşınlarla milləti saxlamaq olar, böyük layihələr həyata keçirmək olar. Hansı ələsi, onu qaçqın narkotiklərin dövrüyə sürdürür, hə? Onu nəvəsin, 10 dənə maşını var, hərəsində... Geri gəlmişən onun qardaşı oğlu da bu günlərdə peridozdan intihar elədi. Lonkaya düşərik narkotiklərdən. Əslində, bax, bu həyat, bəlkə də bu, bilirsiniz, heç kəsə mən belə şeyləri arzulamaq istəmərəm. Yəni, bu, axı insan hansısa, bu deyirlər, ilahi tərəfindən idarə olunan dünyadır da. Yəni, sən belə insanlara münasibət görsən. Sən bu qaçqının, yəni, bax, bu milyonluq maşınlar ki var, o insanları o maşınla vurdu, 4 nəfər şikəst elədi, bədbaxt elədi. Yəni, bu elə belə deyil axı. Qaçqınların boğazından kəsilmiş bir şeydir. Əlbəttə, bunlar nədən qazanıb? Yəni, qaçqın.com-un sədri. Yəni, bu qaçqınların pulundan gələn pullardır. Əlbəttə. Mən bir dənə misalı deyim. Deməli, mən də Avropa İttifaqının nümayəndə heyəti ilə Bakıya gəlmişdik və bunları aparırlar bu qaçqın düşərgəsinə. Mən də bunlarla getdik. Avtobusda belə əməlli başlıb getdik bu, deməli, qaçqınların düşərgəsinə. Əlbəttə ki, bunlara Avropalılar çox təsir elədi. Avropa komissiyasından bir neçə nəfər idi. Bunlara belə təsir elədi və oradan da dedik, gedək, indi bunlara süpürə açdılar. Qənət bəy, o qaçqın, deməli, o qaçqın düşərgəsindən bir 10-15 kilometr harasa bizi restorana apardılar. Deməli, restoranda fransız şərabları, Avropadan bu mineral suları zadı,
Bizimkiler de qaqqıldaya qaqqıldaya Avropalı dedi ki, Avropalılar dediler ki, biz istəmirik yemək. Bəlkə bu yeməkləri o qaçqınlara göndərəsiniz. Bir dəfə, bir dənə də deməli rayona getmiş. Bunlar dəhşət. Bilirsiniz, bax, bunu şəxsi mən gördüyüm şeylər. Bir dəfə getmişdi bir dənə rayonda, Quba rayonda. Novruz bayramı keçirilirdi. Deməli, hamı gözlü icra hakimiyyətinin başçısı gəlir deməli tribunaya. Hər tərəfindən polisla, cəmaatla bu Avropada hansısa bayram keçiriləndə şəhərin və insanlarla bir yerdə pivə içirlər, mahnı oxuyurlar, bilmirəm, insanlar yaxınlaşır, şəkil-şəkil, qucaqlaşır, uşaqlarla. Bunu elə bil ki, belə polis qabağında polis, dağında polis, deməli, stolun üstündə, böyük konşay üstündə paxlava, maxlava da hamısı. Bir də gördüm, Avropalı o stolun üstündə olan böyük belə qabı götürdü, apardı orada uşaqlar da. Öncədən qorxdular ki, bunlar əl uzada bilərlər, uzada bilərlər. Afrikada qatda belə səhnələri biz görürük. Bu uşaqlar başladılar belə, o baxırlar, polisə baxırlar, hakimiyyətlə baxırlar. Sonra yavaş-yavaş insanlar o paxlavadan, şəkərbuladan götürürlər. Bu xarınlayıblar, bu həqiqətən bu insanlar qudurmuş insanlar. Bu xalqı bu səfalətdə saxlamaq, bu xalqa bu qədər yuxarıdan baxmaq, bu xalqı alçaltmaq, nə qədər biz buna dözəcəyik? Nə qədər biz buna dözəcəyik? Bunlar, bax istəyir bunların söhbətlərinə, bunların çıxışlarına. Hər bir bunların çıxışı, hər bir bunların sosial şəbəkələrdə yazısı xalq tərəfindən qəzəblə qəbul edilir. Bax istəyir bunlar nə yazırlar? Bunlar nə deyirlər? Əli Əsanov yazır ki, Əli Kərimli 7 kvadrat metrdə ofisdir. Bir tərəfdən ya yazırlar ki, Əli Kərimli bilmirəm, Londonda, bilmirəm, dünyada hansı mülkləri var, ya da yazırlar ki, 7 kvadrat metr mətbəxin yanında kitablar arxasında qoyubdur canlı yayımlarıyla. Utanmırsınız. Utanmırsınız. Mən sizin villalarınızda olmuşam, axı, görmüşəm. Birinin villasında delfin saxlayır, birində krokodil saxlayır. Villalarda Qənimət bəy, biz elə bilirik villayı, villaların içində hər şey var. Bərbərxanadan muş. Kinoteatra qədər. Yox, kinoteatr, nə deyirsiniz? Qış kinoteatrı, yay kinoteatrı. Deməli, çöldə belə böyük yay kinoteatrı, qış kinoteatrı. Deməli, mənzildən, deməli, hovuza yeraltı keçid. Yeraltı keçiddə, bu yeraltı keçiddə, içində bilyard klubu. Deməli, müxtəlif də belə əməlli başlı bir iqravoy zaldır da, nə desən var. Villalarında, deməli, tenis kortu, futbol kortu. Yəni, Türkiyədə var da böyük belə bir istirahət mərkəzləri. Hər bir, bax, bu nazirin, bax, bu gündə bir quş buraxan millət vəkillərin hər birinin belə evləri var. Evlərinin sayını itiriblər. İnsan neçə dənə villası olar, neçə dənə mülkü olar. Utanır da bu xalqdan. Bu xalq səfalət üçün də bu xalqı nə qədər siz incidəsiniz? Yəni, bunların, Qənimət bəy, delfin gətirirlər, villalarında delfin saxlayırlar. Utanmıyor da sonra da deyirlər ki, xalq çox gözəl yaşayır. Nə qədər abrınız olsun axı, bu qədər abrsız olmaq olmaz axı. Bu qədər xalqa təhqir eləmək olmaz axı.